Ağstafa rayonunda ölümlə nəticələnən ağır yol qəzası baş verib. Bu barədə xəbər zamanı Fövqəladə Hallar Nazirliyinə istinadən xəbər verir. Nazirliyin böhran vəziyyətlərində idarə etmə mərkəzinə rayonun Köçvəlli kəndində Mercedes və Vaz markalı iki minik avtomobilinin toqquşması barədə məlumat daxil olub. Hadisə yerinə cəlb olunan Dövlət Yanğından Mühafizə Xidmətinin müvafiq xilas etmə qüvvələri sıxılı vəziyyətdə qalan 1986-cı il təvəllüdlü İsrafilov Ələsgər Əyyub oğlunun meydini deformasiyaya uğrayan Vaz markalı minik avtomobilindən çıxararaq aidiyyatı üzrə təhvil veriblər.